Salam dəyərli zərciklər, mən Elvin Baramov, Innov komandasının bir üzvüyəm. Hal-hazırda Innov Desk-də dərsəni mən tədris edirəm. SQL əmirləri vasitəsilə şərtləndirmə zamanı istifadə etdiyimiz in, between, like aparatları haqqında ümumi məlumat verəcəyik. İlk öncə Employee cədvəlinin içərisindəki məlumatlarla tanış olaq. Bu baxıtta əvvəlcə danışmışdıq, HR sxeması və employee cədvəli haqqında ümumi məlumat vermişdik. Employee cədvəlinin içərisində 107 işçinin məlumatları qeyd olunub. İctisadi, first name, last name və s. digər məlumatlar. Və biz ə, ə, düşünək ki, hazırda employee ID-si olan e, 105 olan Davidi çıxartmaq istəyirik. Yəni 107 sətirin hər birini yox, yəni, bir şərt verəcətdik və lə. şərti ödəyən, yəni kriteriyamızı ödəyən sətri yalnız çıxartmaq istəyirik. Bu zaman hansı sütuna şərt verəcəksə, həmin sütunu qeyd alırıq, yəni employee ID-ni və çıxarmaq istədiyimiz sətri. Bizə lazım olan employee ID-si 105 olan, yəni David. O zaman Select ulduz from employee table-də employee yazırıq. V employee id bərabər 105 yazırıq. Bildiyiniz riyazi e, proses gedir. Yəni employee id bərabər 105 yazdıqda SQL, e, yəni Oracle SQL bu formada başa düşür ki, biz employee id-si 105 olan işçini yalnız çıxartmaq istəyirəm. Yəni bizim kriterimiz ondan ibarətdir. Biz bu e, kodumuzu işlətsək Nətcədə bir sətir çıxmış olur və employee 105 olan David Austin çıxır. Sütunlarda isə əvvəlcə dəstəyimizdə qeyd etdiyimiz kimi ulduz yazdığımız üçün bütün sütunları bizə verir. Gəldik bura. Employee ID sütununun data tipi, yəni məlumat tipi rəqəm olduğu üçün, yəni bizim employee ID sütununda Məlumatlar rəqəm formatında, number formatında olduğu üçün biz ona şərt verərsə zaman sadə bərabər yazıb 105 yazırıq. Amma job ID sütununun data tipi, yəni məlumat tipi, job ID sütununda saxlanan məlumatlar söz, xarakter, yəni string, text, words və ya fərqli formada qəbullandıra bilərik. Yəni söz tipli olduğu üçün bunun üçün biz Job ID sütununa və ya hər hansı digər string tipli sütunlara şərt verən zaman onları dırnaq içərisinə yazmalıyıq. Bu kodu işlətdikdə bizə e, Job ID-si IT Proq olan, yəni IT proqramlaşdırma departamentində işləyən, o işi görən işçilərin e, məlumatlarını çıxardır və demək ki, IT Proq, yəni Job ID-si IT Proq olan bizim employee cədvəlində 107 işçidən cəmi 5 dənəsidir. Biz həmin sətirləri almış olduq. Daha sonra keçəcək not inə və inə. In nə edir? Yuxarıda fikir versəzsiz, biz employees cədvəlindən job_id-si IT, IT proq olanı yalnız çıxartmaq istəyirik. Amma indi mən e, IT proqla yanaşı eyni vaxtda başqa şərtlər də vermək istəyirəm. Yəni job_id-si IT, IT proq olmaqla yanaşı həm də job_id-si address olan ə, yəni iki şərt vermək istəyirəm əsində. IT proqramlar gəlsin, AD press olanlar gəlsin. Və bu kodu işlətdikdə nəticəmizə baxaq. Nəticədə diqqət etsəniz, job aidisi AD press olan bir sətir var, Steven King. Və 5 sətirdə isə IT proqdur. Bayaq biz IT proq yazısı da 5 sətir çıxardırdısa, indi 6 sətir çıxardır ə inin məntiqi yahut məntiqindən istifadədir. Yəni bu proses biz bu kodu işlətdikdə job id-si ITPROG id olanlar yaxud job id-si IDPRESS olanlar bizə göstəriləcək eyni formada rəqəm tipli sütunlarda, yəni dırnaqsız formada yazaraq işlədə bilərik. Bu zaman işçilər cədvəlindən departament ID-si 70 yaxud 90 olan işçilərin bütün məlumatlarını göstər. Əgər bütün məlumatlarını görmək istəmirəm, sadəcə müəyyən sütunları görmək istəyirəmsə, o zaman həmin sütunların adlarını yazıram. First name, last name var. Yəni Departament ID-si 70 və 90 olan işçilərin adı, soyadı və maaşını yalnız mənə göstər. Dədiyim kimi, yəni ulduz hər şeyi ifadə edir. Ulduz yazdıqda bütün sütunları bizə çıxarmış olar. Və beləliklə biz diqqət etsək, bizə 4 sətir çıxarır. Amma biz bu 4 sətirdən departament ID-sinin həqiqətən də 70 və ya 90 olmasını dəqiq görə bilmirik. Bu zaman yeni bir sütun əlavə edirik və burada department ID-nə çıxardırıq. Əgər kodumuzu bu formada işlətsək. Hə görürük ki, bizə 4 işçi verir və 4 işçinin birinin departament ID-si 70, üçlüsünün departament ID-si isə 90-dır. Burada natin yaza bilərik. Natin nədir? Yəni in yaxut məntiqi ilə pozitiv bir nəticə qaytarsa, yəni department ID-si ə 70 və ya 90 olanları qaytardırsan, natində isə tərsində departament idisi 70 və 90 olanları qaytarma. Yerdə nə qədər səhv, yerdə nə qədər işçilər varsa, onları qaytar. Yəni 70 və 90-cı departamenda işləməyən işçiləri bizə qaytarsın. Kodumuzu işlədirik. Kodumuzu işlətdikdə departament ID üstünə baxırıq departmentda 60 var, 100 var, 30 var, 50 var və bu formada sona qədər getsəz 70 və 90 yoxdur. Çünki in yox, not in əməliyyatını aparmış olduq. Daha sonra between between biraz fərqli işləyir. Between interval yaradır. Yəni mən istəyirəm ki, işçilər cədvəlindən maaşı 1000 və 10000 arasında olan işçiləri çıxardım. O zaman savory, yəni stun adı hansısına şərt vermək istəyirəm, onu yazıram. Daha sonra between yazıb üç nöqtələri qeyd edirəm. Yəni intervalın başlanğıc nöqtəsi və son nöqtəsi. Burada 1000 və 10000 bizim intervala daxildir. Yəni 1000-i də götürəcək, 10000-i 10 də götürəcək. Kodumuzu işlədirik. Və nəticədə salar siz 9600 2400. Yəni 1000 manatdan yuxarı və 10 minə daxil, 10 mindən aşağı nə qədər maşınlar varsa, onları bizə verəcək. Bu günkü videomuzu bu qədər. Like və order buy məsələsini növbəti videoda izah edəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm.